Aycan, sən nə qəşəng oğlansan belə, bəlkə tanış olaq. Xanım, zəhmət olmasa yolunuzu gedin. Məndən yaxşı qız tapasan. Sizdən artıq dərəcədə xahiş edirəm yolunuzu gedin. Minnətçin olsun ha. Nemi neynədin sən Nemi? Qaqa, sən uşaqsan, dünya qoca dünyadır. Gəl. Qaqa bu cür qıza niyə yoxdur? Şakı kiri. Amma çox bəxt adamsan da Nemi Elədir. qaqa. Ala ala maşın xarab olub. Bəlkə bir baxaq. Görən ötüm mal köməklik eləyə. Bəlkə bizə bir şans. Əstağfurullah, xanım, mən sənə ayrı söz deyim, el çəkdən o. Nemi maşın xarab olmayıb və sənin başın xarab olub. Sən bu cür qıza niyə bilirsən? Xırda balıqsan, xırda balıq, gəl arxamdan. Nemi sən can niyə bilirsən? Ay kiri gəbəri. Övrəyin partladı axı. Arada elə hərəkətlər Oturaq 2 dəqiqə gedərik. Mənim kimi gözəl göyçək qıza yox deməyimin səbəbi nədir? Xanım, gözəl göyçək deyilsən, yəyənə qismət, əl çəkdən o məndən. Nemi neynirsən? Neysə, başa sal. Uşaqsan, uşaq, keç otur. Sən can neynirsən sən? Deyirəm keç otur. Axşam çıxanda çağırırsan Damlaya, haqq hesabı yazsan da Yazıram telefonda. da, hazır. Hamısını. Gəl. Ay, Təsdiq eləmə, tanış olaq, hər şey yaxşı olacaq. Tanış olaq xanım. Yaxşı, buyur əyləş maşınıma gəlirəm. Tanış olaq. Nemi axır ki ağıllandım. Baba elə deyim hə. Çox sağ ol, çox sağ ol. Ay gözəl oğlan, bəs bu qədər maşının içində bu hardan bildi ki, mənim maşınım o kruzlu qaçdı oturdu ora? Zarafatsız o nə bilir la sən Bax, maşın. qoyunsan da, qoyun gəlmisən, qoyun gedəsən. Ona görə arvad həftə 8-9 qaçır atası oyuna. Ay, hamısı təxribatdır. Nə təxribat? Ay, qoyun, hamısı arvadın planıdır. O göndərib bunu. Bəh tutmamsan sən 2 saat. Məzələrsən. Mən bu dəqiqə onu saçlarından tutub burada sürüyüm. Olsun, olsun, olsun. Her taraf her yan.